Akşamı seyir olsun. Bugün demek olar ki benim telefonum susmuyor. Seherden indiye kadar bir ucudan zeng eleyip dostlar, tanışlar, qohumlar beni bildiğiniz gibi ad günüm münasibetiyle təbrik edirlər. Təbrikləri qəbul eləmişəm, minnətdarlığımı bildirmişəm. Təbii ki, hətta mənim öz ailə üzvlərim, bax, bu əyləşdiyim otağın qapısını açıb girməyə, məni təbrik etməyə cəsarət etməyiblər. Mən səmimi deyirəm sizə. Az əvvəl, nədənsə hamıdan çox istədiyim, son beşik nəvəm qapını döyüb girib içəri. Biraz hiss eləyirəm, baxıram, çəkinə-çəkinə məni təbrik edir. Və izah eləyib ki, niyə o cür çəkinir, niyə ailə bu vəziyyətdədir. Bildiyiniz kimi, mən qismətdir də, talihdir, hərənin bir ömür qisməti var. Son 3 ay ərzində itirdiyim 2 qardaşıma görə, ələsus 10 gün əvvəl dünyasını dəyişən 2 qardaşıma görə, onlar, yəni ailə üzvlərim bilirdilər ki, mən təntənəli ad günü keçirməyəcəm. Xasiyyətimi bilirlər. Dostlarım da bilirlər. Lakin dünən gecədən başlayaraq, yəni gecə saat 00:00-dan başlayaraq internet şəbəkələrə baxsanız görəsiniz. Dərhal sosial şəbəkə xəbərdarlıq etmişdi ki, mənim ad günüm başlayır. Yəni gecə saat 00:00-dan dünən gecə. Gördüm təbriklər eləyirlər. Səhər-səhər də gördüm, davam eləyir. Özümü istər-istəməz hesab etdim ki, samimazlıq kimi düşər. Təbriklərə cavab verdim. Mən özüm də hətta özümü kənar bir şəxs kimi özüm-özümü təbrik etmişəm. Baxırsınız, görürsünüz orada. Bir sözlə, həm də eyni zamanda biz apardığımız bu vətən müharibəsinin sevincini hiss edirik, təbriklər edirik bir-birimizə. Amma istər-istəməz bu sevinci bizə bəxş eləyən, həyatını qoyan insanlar da gəlir, durur göz qarşısında. Adam onu da bilmir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Qəbirləri nurla dolsun. Mən şəhid ailələrinin hamısının qarşısında bir daha baş əyirəm. Bir daha onlara minnətdarlığımı bildirirəm ki, bizlər qələbə sevinci hiss etsək də, heç bir zaman, heç bir halda bu qələbə sevincini bizə dadıran, dadızdıran, əməli olaraq dünyaya göstərən o şəhidlərimizi heç bir vaxt unutmayacaq. Heç bir vaxt onları unutmaq mümkün olmayacaqlar. Onlar son 500 il ərzində, təsəvvür edin, son 500 il ərzində Azərbaycanımızdan qoparılıb özgəninkiləşdirilmiş torpaqlarımızı ilk dəfə özümüzə qaytaran, canını, qanını qoyub qaytaran insanlar olurlar. O insanları unutmaq, mən təsəvvürümə gətirə bilmirəm ki, insanlıq onları unuda bilər, unuda bilməyəcək. İnsanlıq bizim şəhidlərimizi unuda bilməzlər. O şəhidləri ki,
son 500 il ərzində Azərbaycandan qoparılıb aparılmış torpaqları nəhayət ki, ilk dəfə olaraq özümüzə alıb qaytara bildilər. Bir daha deyirəm, Allah rəhmət eləsin. Qəbirlərin nurla dolsun. Ailələr qarşısında baş əyirəm. Və istər istəməz bu gün mənim ad günüm münasibəti ilə məni təbrik edənlərin hamısına bir daha sağ olun deyirəm, minnətdarlığımı bildirirəm və o şəhid ailələrindən bir daha elan edirəm ki, mən təmtəraqlı ad günü keçirməmişəm. Adi həyatda həmişə olan qaydada elə bu günün özündə də səhər yuxudan qalxan kimi durub keçmişəm, bax bu qurğuların arxasına, bax bu stolun arxasına və siqaret, bir də çay termosu yanımda olub. Son illərimi demək olar ki, mən həmişə belə olmuşam. Bu demək deyil ki, mən nədənsə ya nəyinsə xatirinə belə deyirəm. Yox, mən orada məni təbrik eləyənləri gördükcə hər birinə düzdür, yazırdım, sağ olun, minnətdaram. Amma istər istəməz utanırdım, xəcalət çəkirdim o yaz içində olan ailələrdən. Hərəyə Allah bir xarakter verir. Hərəmizin bir xarakterimiz var. Pissə də, yaxşısa da, hər nəcisə də, bu 69 ildə də mən bu cür, bu xasiyyətlə, bu xarakterlə yaşadım. Müharibənin bu cür sonlanmasını çoxlarımız, böyük əksəriyyətimiz, baxıram, sosial şəbəkələrdə, canlı həyatda, bəyəndik. Müharibə tikmək üçün olmur. Uçurulur, dağıdılıb, viranəliyə çevrilmək üçün olur. Dünyada elə bir müharibə olmuyor ki, orada tiksinlər, qursunlar. Müharibələrin hamısında uçurulub, dağıdılır, viran qoyulur. Xarabazara çevrilir, insanlar həlak olur. Nə edək ki, bizim də tarihimizə Tanrı tərəfindən daşnaqlar qonşu yazıldılar. Bəli, məhz mən ermənilər demirəm. Daşnaqlar, daşnaq əqidəli bioloji varlıqlar. Hansı ki, uzaq xarici ölkələrin küyləməsi ilə beyinlərinə verdilər ki, biz dənizdən dənizə böyük Ermənistan yaradacaq. Və həmişə dediyim kimi, əvvəlini də, Bismillahını da, Bismillah qənim olsun onlara. Bizdən aldılar o payı, qonşu payını. Torpaq verdik. O boyda İraman verdik ki, oturun, siz də özünüzə bir ölkə qurun, bir devlət qurun, oturun bizlə qonşu kimi mehribançılığla yaşayın. Lakin çox təəssüflər olsun ki, son 100 il ərzində həmişə sadalamışam. 1905, 1915, 1918, 1920, 1948, 1988 bu illər ərzində dəfələrlə bizim üzərimizə hücum eləyib, günahsız qocaları, körpə uşaqları, hamilə qadınları öldürdülər, məhv elədilər. Həyatımızı zəhərə döndərdilər. Son 100 ilin tarixinə baxdıqsa, istər-istəməz məhdə qarsan ki, ilahi, bu cürdə nankörlük olarmı? Bu cürdə naməhvə harəmlik mümkündürmü ki, biz dəvət etmişik, əyləşdirmişik öz sorbamızda, bir qismini, böyük bir qismini kəsib vermişik ki, yaşayın, yaradın, qonşuluq edin, amma əvəzində bu cür nankörlüklar, bu cür
namet ve haremlikler görürük. Bu da bir talih idi. Bu da bir kismet idi. Bunu da unutmasınlar bizim Azerbaycan gençliği. Bu o demek değil ki benim bu ifadem. Qisasçılıq hissiyle yaşayın. Yok. İnsan qisas hissiyle yaşayanda demek olar ki insanlığa xas olan əksər xarakterlerini unudur, itirir. O yaxşı halda. Lakin unutmayın, atalar misalımız var. Mən həmişə danışanda atalar misalımıza da əsaslanmağı xoşlayıram. İnsan danışanda dediği ifadələri gərək nəyəsə əsaslanırsın. Atalar misalımıza. İtlə dostluq etsən, ağacını əlindən yerə qoyma. Bax, bu mənfur, daşnak, əqidəli varlıqlar bizi məcbur elədi ki, bu gündən sonra ağacımızı əlimizdən yerə qoymayaq. Bunun üçün də, bax o şəhid oğulların qanı bahasına alıb özümüzə qaytardığı o torpaqlarda biz daima möhkəmlənməli, mövqelərimizi daha möhkəm etməli, müharibə üçün yox, müdafiəmiz üçün həmişə, hər an döyüşə hazır olmalıyıq. Azərbaycan ordusu artıq kifayət qədər püxtələşmiş bir ordudur. Onun bütün strukturlarında kifayət qədər kadrlar, peşəkar kadrlar, zəruri hərbi döyüş texnikaları, əşya və s. ləvazimatlar var. Bunu davam etdirməliyik. Bunu daha da inkişaf etdirməliyik. Hərbi elmi, hərbi gücü daha da inkişaf etdirib, hər günün, hər zamanın, saniyənin, saatın tələbinə uyğun, hələ ondan da biraz artıq qurmağı bacarmalıyıq ki, növbəti dəfə bu cür faciələrimizlə rastlaşmayaq. Çox təəssüflər olsun ki, bax, müharibənin o azad edilmiş torpaqlarımızın bu vəziyyəti ilə razılaşmayan insanlar da var. Onlar çox da elə böyük sayda deyirlər. Həmişəki saydadırlar. Həmişəki xasiyyətdə və həmişəki xislətdədirlər. Bugün mənə hətta Türkiyədən, bəli, qardaş Türkiyədən müəyyən sayda insanlar müəyyən cəmiyyətdə müəyyən qədər yüksək mövqelərdə tanınmış insanlar zəng eləyib. Mənə vaxtilə mənə verdikləri sözləri xatırladılar. Mən onlara minnətdarlığımı bildirmişəm ki, bəli, kişi kimi, Türk kişisi kimi söz verdiniz və Türk kişisi kimi də sözünüzə əməl etdiniz. Biz həqiqətən iki devlet, eyni millet olabilməsək, regionda bizi həmişə, bax, sentyabrın 27-sinə qədər olan vəziyyətə salacaqlar. Salmaq istəyənlər olacaqlar. Azərbaycanda qanlar bahasına başa gəlmiş bu vahid birliyi biz qoruyub saxlamalıyıq. Mən keçən dəfə ki, sizlərlə söhbətimdə də demişdim. Mənim stolüstü kitablarım səmavi kitablardır, həmi də. Həqiqətən də Qur'an-ı Kerimin və yaxud sayr Qur'an-ı Kerimə qədər göndərilmiş kitabların hər hansı bir partiyanın, hər hansı bir ideologiyanın heç biri Azərbaycan xalqını bugünkü qədər, Qarabağ adı qədər birləşdirə bilmədi. Uzun illər mən çalışdım,
Mənlə bərabər çox-çox insanlar da çalışdı. Çağırışlar etdik. Vahid birliyə səslədik. Adba ad bütün partiya sədrlərinin adba ad müraciət etdik. Lakin müsbət nəticəsi olmadı. Müsbət nəticəsi ola bilmədi. Yenə də gördün ki, vəziyyətin gəlib düzələn yerində hansısa bir xoşa gəlməz fikir, söz atdılar ortaya. Yenə də gördün ki, nə qədər birliyə səsləsən də son olaraq 93-ün 4 iyun hadisələrinin tərəfləri yenə də bir-birilə qarşılıqlı ittihama başladılar və sair partiyalar da o cümlədən bir-birilə. Axırda demək olar ki, tamamilə əl üzdüm ki, bu birlik düzəlməyəcək. Hamınız görürdünüz, qeyd elədim ki, qardaş, bu birliyə səsləməyimiz əfsanədir. Kimya ilmi sübuta yetirib ki, kalium permanganatla gliserini bir yerdə saxlama olmaz. Bu iki kimyəvi elementin görüşməsi dərhal alovlu partlayış yaradacaq. Bunların biri olub kalium permanganat, digəri olub gliserin. Lazım deyil onların birliyi bizə. Onların o cür birliyi görüşən kimi yenə də alovlu partlayışla nəticələnəcək. Ona görə də mən son aylar o birliyə tamamilə əlim üzüb, əlacım kəsildi. Dəfələrlə dedim ki, müharibə etmək zamanında deyilik. Bütün dünyanın aparıcı devlətləri, dünya meydan oxuyan devlətlər hamısı barmaq sirkəlir bizə. Dəfələrlə Azərbaycan Respublikasının prezidenti dəfələrlə ekranlarda dedi ki, Qarabağ məsələsində bağlı qapılar arxasında bizə təziklər göstərilir. Dəfələrlə televiziya ekranlarından bu ifadəni bizə çatdırdı. Mən gözləyirdim ki, o ifadəni deyəndə, bu xalqa mesaj qismində çatdıranda, bu xalq vahid birliyə daha da sürətlə toplaşacaq. Amma yenə də faydası olmadı. Əksinə, Qarabağ məsələsində bağlı qapılar arxasında bizə təziklər edilir dedikcə, yerli özümüzdə Bakının mərkəzində hakimiyyət üzərinə yürüşlər daha da böyük vüsat aldı. Bəli, mən heç də boş yerə demirəm bu sözü. Sənədlər, faktlar, tarixlər əsasında deyirəm. Əksinə, dərhal toplaşıb ölkə prezidentinə biz sənin arxandayıq, xalq səninlədir. Demək əvəzinə, baxın tarixlərə, Azərbaycan Respublikasının prezidenti hər dəfə ekranlarda özünün o çıxışından sonra dərhal həmin həftə mitinqlər, ədəhurreylər elan edilib. Dərhal zənn edirdilər ki, zəiflik yaranıb. Deməli, açıq-aşkar elan edirlər ki, xarici ölkələr bizə təziklər eləyir, gəlin biz də daxildən təzik eləyək, aşırdaq öz təbirləri ilə deyirəm. Devirək öz təbirləri ilə deyirəm. Hakimiyyəti ələ keçirdək, bunu da öz təbirləri ilə deyirəm. Ondan sonra Qarabağ məsələsini bunu da öz təbirləri ilə deyəcəm. Şokoladla araraq kanyakı işə-işə ermənilərlə özümü səll edəcək. Bunu da tarixi faktlar əsasında deyirəm, sənədlər əsasında deyirəm. Bəli, bunu devirək, qaldı ermənilərlə məsələmiz, onu da ermənilərlə bir süfrədə kanyakla, şokoladla qeyd edib yoluna qoyacaq. Mən bunları yalan demirəm. Dediklərimin hamısı kəlməsinə qədər
dəfələrlə sizlərin şahidi olduğunuz, gözlərinizlə gördüyünüz və qulaqlarınızla eşitdiyiniz, eşmiş olduğunuz hadisələrdir. Mətbuatlar oxumusunuz, məhkəmələrdə qulaq asmışsınız səmi birlişlərə, həmin faktlara, sübutlara. Və beləliklə, 32 il Azərbaycan sahibsiz qoyulmuşdu. 32 il idi ki, Azərbaycanda vahid birliyin, xalq birliyinin olmaması nəticəsində təklənmiş Azərbaycan və o tayda qalmış sahibsiz Azərbaycan torpaqları. Lakin bütün bunlara baxmayaraq, Azərbaycan Respublikasının prezidenti İlham Heydəroğlu Əliyev hər dəfə çıxışlarında deyib ki, bizə təzyiqlər edirlər. Lakin bizim torpağımızda ikinci bir Ermənistan devləti yaranmayacaq və ona da imkan vermərik. O torpaqlarımızı biz azad edəcəyik. Lakin istəmirəm ki, qan bahasını azad edək. Ona görə də gəlin insan kimi əyləşək, bir masa ətrafında BMT-nin qəbul etdiyi qətnamələr əsasında ATƏT Minsk qrupunun işlədiyi proqram yol xəritəsi haqqında bir daha aydınlaşdıraq, həll edək bu məsələni. Dəfələrlə dedi. Dəfələrlə dedi, nə ölkənin daxilindəki bir sıra sözün əsl mənasında anadan olduqları gündən yeri gəlmiş və kaş anadan olmayıb. Kaş analar onları doğmayıb. Anadan olduqları gündən bu günə qədər bu ölkəyə 20 qəpiklik köhnə Nikolay devrinin hesabına maliyyə ölçüsü ilə desək, iki abbasılıq xeyir verməyi bacarmayanlar əksinə bu insanlara, bu devlətə zərər verən insanlar yenə də sözün əsl mənasında köhnəkçilərin sözü olmasın. Allah deyəni demədilər, sözə baxmadılar. Heç nə erməni sözə baxdı, nə buradakı içimizdəki ermənidən betərlər. Allah dünyasını dəyişmiş bütün Azərbaycan prezidentlərinə rəhmət eləsin. Onlar haq dünyasındadır. Biz nahaq dünyadayıq, bu dünyadayıq. Keçmiş prezidentlərdən bugünə sağ olanları da var. Allah can sağlığı versin. Təbii ki, onlar da mətbuat izləyirlər, eşidirlər, oxuyurlar, bilirlər. Bugün nəhayət ki, dünya, bəli, bizimiz qüvvələr nəhayət ki, onların da dünyanın gedişatından, dünya siyasi xəritəsinin bölüşdürülməsindən yeni xəritə yaradılmasında öz sözlərini xaricdə dedilər və söz verdikləri kimi. Gəldilər ki, mən qardaşımın yanındayım. Buyur ay dünya, nəyi bacararsansa, qoy ortaya. Vur qardaş, vur. Bəli, mən həmişə deyirdim. Vur deyənlə, vuranın gördüyü işin nəticəsi müştərəkdir. Müştərəkdir. Nəhayət ki, sözümüzü dedik. Ölkənin Ali Başkomandanı hadisələrin gedişatı zamanı ilk andan bir xəbərdarlıq elədi. Bir halda ki, belə oldu, indi alın qabağımızı. O vaxt Azərbaycan əskərinə əmir verib dayandıracam ki, diz çökəsən, təslim olasan və mənə konkret cədvəl verəsən. İşğal etdiyin hansı torpaqdan, hansı bölgədən, hansı tarixdə çıxasın. Ona qədər davam edəcəm müharibə. Bəli, sonu da belə oldu. Sonu da belə oldu. Füzuli, Cəbrayıl, Zəngilan, Qubatlı,
Şimal hissede Ağdara, Kəlbəcər, Murovi yüksəklikləri, Suqovuşan, o gücü orada görən ermənilər və nəhayət ki, diz çöktü, həmişə demişəm, diz çökməyin buyunuz olmur. Diz çöktü, tankı qoydu, tankdan istifadə etməyə əvəzini gördü, bacarmayacaq, mümkün deyil. Yürüdü, unitazı qucaqladı, qaçdı İrəvana. İrəvan da bizimdir. Heç İrəvan da sizin diyorlar ki, Haqanuş, canın üçün. Bak o cavan vədələri incanı, şey indi yox, indi məndən beş beytər heç sifətinə baxılası da deyil, heç özlə bu son illəri elə elədin ki, heç bax da istəmirəm sənin. Sənin canın üçün, sənin adına unitaz Hayqanuş Arakil, sənə də unitaz Arakil deyirlər. Əşhədi billah yalan demirəm, gir həməşə. Pişik kimi girib güdürdünüz sosial şəbəkələri. Girin sosial şəbəkələrə baxın. Hansı saytı açırsan, unitaz Arakil, unitaz Hayqanuş. Bax bu hala özünüz özünüzü gətirdiniz, saldınız. Ondan sonra dediniz ki, biz təslim. Qardaş, buyurun, bu bizim qrafikimiz. Kəlbəcəri, Ağdamı və Laçını nə vaxt azad eləyəcəyik. Gərək belə olaydınız ki, ağlınız başınıza gələydi. İnsan kimi eləyidiniz də bunu? Adam kimi eləyidiniz də bunu? Mən Azərbaycan şəhid ailələrinə hamısına başsağlığı verdim. Bugünkü məni təbrik edənlərə görə üzrxahlıq etdim, məlum mat verdim ki, mən təntənəli ad günü keçirtməmişəm. Mən də sizin qəmə şərikəm, ay şəhid ailələri, ay şəhid qardaşı, atası, anası. Mən də sizin kimi yas içindəyəm. Amma Arakil, Hayqanuş, sənə deyə bilmirəm ki, səninkilərə Allah rəhmət eləsin. Deyə bilmirəm, dilim gəlmir. Düzdür. Onu da Allah yaradıb, həmişə demişəm. Onun da bu dünyada yaşamaq haqqı var. Lakin özgəsinin haqqına, hüququna toxunmadan yaşamaq haqqı var. Ona insanlıq eləyib torpaqlar vermiş insanlara bu cür nankörlük eləməklə yaşamaq haqqı yox idi. Bunu siz özünüz elədin. Bugün çox İnsanlar xarici ölkələrdən, yaxın xaricdən, uzaq xarici ölkələrdən mənlə danışıqlar, ad-bağız sadalamağa ehtiyac yoxdur. Onların eləsi var, mənim neçə illərdir məni tanıyan dostlarımdır. Eləsi var, ailə üzvümdür. Eləsi var, tanışlarımdır. Müharibə dostlarımdır. Xaricdə mənlə işləmiş adamlardır. Hamısına da bir-bir demişəm. Lazım deyil. Erməni xalqı özünü onsuz da bütün yer üzündə biyabır eləyib. Onu onların üzünə vurmayın. Lazım deyil. Vurmayın üzlərinə ki, ay biz sizi tapdaladıq, biz sizi əzdik, nə bilim neynədik. Düzdür, bir vaxtlar xarici ölkələrdə onlar bizim müharibəni dayandırıb torpaqlarımızı işğal edəməklərini bizə tənə eləyirdilər. Mən öz başıma demirdim ha, papaq qalıb Hayqanuşun harasındasa və yaxud da Anuşa Pampers əbəzi. Bunu mən eşidirdim ki, deyirdim də, çığırırdım ki, ay, görba görün nəvəsi, kiminsə Nəciyəz.az saytına çıxıb oradan bağırma, papağı qoymusan Hayqanuşun altında, abi namus. Mən bunu elə belə çığırmırdım ki, bəs elə eləyirdilər deyə yanıb tökülürdüm deyirdim də. Sənin papağın qalıb 30 ildir Hayqanuşun zad nissasının, nə bilim, hansı məhləsinin arasında sən gəlib gedib unisaz.az saytının
ekranına çıkmışsan filankes filankese oğluyla ne bileyim mesele müzakireli. Ya sen kim idin? Sen kim idin? Sen kimsen ki? Sen bu boyda devletin meselesini müzakire edersen. Sözün esil manasında dözmemişim. Defelerle demişim ki bedbaklar diktatör görmemişsiniz. Diktatör görmemişsiniz. Olaydı diktatör öyle o unitaz.az saytının ekranından pencereden elini uzadı. Maskalılar seni götürüp vızıldadardılar o değil o. Lazımı yerin lazımı otağına. Vermişler imkan size. İnsanlık eliyirdiler. Rahmetlik Hacı Abdül'ün söz olmasın. Gur gur guruldaşırdınız. Yine de. İle ki bir balaca lilamarlaştı vaziyet. O dəqiqə başlayırsınız guruldaşmağa. O dəqiqə guruldaşmağa. Hayqanuş, Amerika'daki Hayqanuş. Əli Kəlimlinin oğluyam deyə o günü bir saat 10 dəqiqə sənin söylədiklərin mən canlı efirdən verdim. Bütün bu əhali eşidib. Əli Kəlminin özünün də səhifəsinə, inboxuna göndərdim ki, ay adam, bax gör bu düz deyir, sənin oğlundu, yoxsa yalan deyir bu səydərəş. Hələlik bir cavab yoxdur. İndi özünə Əli Kəlminin oğlu kimi təqdim edən Amerikadakı Hayqanuş. Mən bilmirəm, sən Amerikadasan, yoxsa haradasan, bəlkə də buradasan. Bəli, Azərbaycandasan, amma zəng etdiyim, WhatsApp zəng etdiyim bütün nömrələrin Amerika kodlu nömrələrdir. 1000 dənədən yuxarısını blok eləmişəm, faydası yoxdur. İndi duxun çatır, bax, telefonla girmişəm. Bəli, mobil telefonla çıxmışam ekrana. De, buyur, sən də, ağaların da, o xüsusi xidmət orqanlarında, buyurun, nə qədər bacarırsınız mənim bu efirimi pozmağı, buyurun, görün, bacararsınız. Yəni, nəyə misal çəkirəm bunu? Bu cür həyatsız insanlardır demək adamın dili gəlmir, varlıqlar var. Yenə də, ara bir balaca lilamarlaşıb quruldaşırlar orada. Hə, yox, sattı. Azərbaycanı təslim elədi Rusa. Biz olsaydıq, qovduğumuz Rusu bir də Azərbaycana əyək basmasına imkan verməzdik. Dəyyus, mənə həməşə hamı xahiş edir ki, əsəbləşmə. Bax, bugün mənim özümün sabiq hərbiçi yoldaşlarım da mənlə bir saatdan artıq telefonla danışıb. Hamısı böyük bir dəstə bir-bir hamısı danışıb ki, sənə xahiş edirik. Xahiş edirik, yalvarırıq, əsəbləşmə. Özünü saxla, o torpaqlar azad olub. Orada yenə də yığışaq sənə həmişəki kimi, yenə də hörmətlə, izzətlə yaşa orada. Əsəbləşmə, onlar qəssən edir ki, sən əsəbləşəsən. Bunu mənə hamı deyir. Amma o cür mənfurlara istər istəməz, adam əsəbləşməyə bilmir. Siz nə karəsiniz? Siz kimsiniz? Hər əqizin böyründə, yanında 5-10 dənə götü əyilmiş arvad, bəli, demin ki, yenə başladı bu kişi, etkadan kənar danışma, Həzrət Abbas haqqı elədi. Mənim kimi də 5-3 nəfər moslu qaçmış elə həmən yeri də indi moslu edim. Qoca kişi, düşürsünüz kişələrə, biz filan kəsik, siz heç satsınız, bədbaxlar. Siz heç bir şey, bax, sizin bu devlətdə bu əlimdəki siqaret qədər gücünüz yox deyirsiniz. Sizin gücünüz nədədir? 28 ildir ki, burada sizə eynə dur deyən kimi, o böyrünüzdəki o məmələrin açıq kölə tökənlər, qoy səni döysünlər, kənardan telefondan çək, aparaq Qeyropa Şurasının qabağına qoyaq ki, Azərbaycanda diktatura rejimidir. Güya o Qeyropa Şurasının burada heç adamı yoxdur. O agent, əstəğfurullah,
Agent olduğumuz sefirler. Bakı'da her şeyi görür, her şeyi bilir. Her şeyi gözüyle görür, her şeyi de bilir. Gelirsiniz, sürtüşürsünüz kasten polise. Ki koy polis bizi itelesin. Polis yazık size, hadi erkek kişi terk edin buranı. Olmaz, kanun var. Kanunun talebi budur. Aralaşın. Heresinin elinde bir ağalarının verdiği smartphone, tez en durdan kimi it çakal sürüsü kimi tökürsünler. Adın soyadın, adın soyadın. Neynesen az adını soyadını. Ay erini evde yatılı koyup gecek, ne bileyim arda gidip neyneyen, gancığın karnından çıkan neynesen. Neyini sana üzür istinem. Arva devesini özünü istifade ettiren gede. Ay arva devesini özünü istifade ettiren gede. Ay millet. Ay cemaat. And olsun bizi yaradana, ben kiminse müdafiyesi için bunu demirem. Kimese hoş gelsin diye bunu demirem. Kimese gerezli olarak bunu demirem. Ben ömrüm boyu demişim. Ben ne hiç kimin taraftaşı değilim. Ne hiç kimin gerezlisi değilim. Ben gördüğümü objektif diyen insan olmuşum. 28 yıl dayanmadan sizlerin hamınıza dedim ki ay dayanın Allah'a bakın. Akşi yeri dünya tökülmüşsümüze. Dünya bizi terliyir. Qarabağı Alver predmeti eləməyin. Qarabağ torpaqlarınızı, torpaqlarını elədik. Alver predmeti. Getdi. 28 illidəki Qarabağ adı ilə müxtəlif səviyyələrdə, müxtəlif müstəvilərdə alver eləyirik. Falan təşkilat. Ve hansı təşkilatda ister siyasi, ister ictimai tərpədirsən, orada bir Qarabağ adı var. Öldü da o. O alver öldü. Qarabağ adıyla alver etmək öldü. Herkes öz yerini tanısın. 28 il dayanmadan burada, keçən dəfə də dedim, söydüm. Söyənlər də oldu ama o söyənlərin birini Azərbaycanda tapmadım. Bayaq bizim uşaqlar mənə zəng eləyəndə gün orta gülüşürlər ki, reis, biri bir dəfə sənin haqqında nəsə bir fikir yazdı orada xoşuma gəlməyən. Müəyyən elədi, telefonunu tapdıq. Köpək oğlun nə qədər çağırdıq, telefonu da o itən itdi, gəlmədi. Nə istəyirdilər? Nə istəyirsiniz? Ad şəhmək istəmirəm, dünyasını dəyişib hər ikisi. Falan kəs, nə istəyirsən? Nə vaxta qədər belə deməlik? 28-i sizə çığırdım ki, Qarabağ Bakı küçələrində deyil, Qarabağdadır. Qarabağa qaydın, Qarabağa! Qaydın ora gedək, qaydın əli yalın gedək. İndi də deyirəm. Buyurun, Qarabağa. İndi də belə çağırış edirəm. Qarabağı yenidən tikib qurmağa. Buyurun. İndiyə nə qədər etdiyim çağırışların heç birində cinayətkar çağırışa yol verməmişəm. Yenə də vermirəm. Buyurun, hamılıqla, elli ilə, ölkənin bütün vətəndaşları Qarabağı tikməyə, qurmağa, yenidən oranı köhnə qaydaya heç olmazsa salmağa. İndi də buna çağırış edirəm. Öz də nə hədədir, nə qorxudur. Bugün yoldaşların böyük əksəriyyəti ilə söhbət eləmişəm. Müharibə zamanı idi. Sakit dayandı hamımız ki, müharibəni yola verir. Sən öl, yenə də heylə. Xarici ağalarınıza danos versəniz bu ölkədən, vəziyyətiniz pis olacaq. Arxayın olmuyor ki, bak, siyasi fəaliyyətimə görə flankəsi öldürmək ölüm cəzasıdır. Yox, sən öl. Sən o təpənə bir balta vuracaqlar şəhərin mərkəzində. Sonra da görürsən bu tərəfdən laf beynəlxalq səviyyədə
rəy alındı ki, bəli, güclü ruhi həyəcan vəziyyətində adam öldürmədi, başqa bir şey deyil. Güclü ruhi həyəcan, yaralıb onu da vurub öldürdü. Bəs edin, abir ismət edin. Bugün bütün günü yenə izləmişəm mən sosial şəbəkələri. Hamı izah edir. Hamı izah edir Qarabağın hazırki durumunu. Yenə şübhə toxumu səpənlər var. Görə indi Kəlbəcəri verəcəklərmi? Və yaxud da. Görə indi Laçını verəcəklərmi? Bax, o cür şübhə toxumu səpənlər, şübhə toxumu yayanlar, yenə də xarici ağalarına. Siz utanıb ölmürsünüz, yerə girmirsiniz. Macron nədir ki? Siz o fransız qədəsi Macrona yürüb danos verirsiniz. Sizin boyunuzu yerə soxum. Sizin boyunuzu yerə soxum. Sən öl. Bu ölkədə elə qadınlar var ki, and olsun Allaha Macronu heç kişi saymır. Heç kişi saymaz. Amma sizlər utanmırsınız, xəcalət çəkmirsiniz. Macronların çaldığı havaya oynayıb, özünün doğma ölkəsindən Macrona yürüb danos verirsiniz ki, burada bizim plan haqqımız pozuldu. Həmişə demişəm, yenə deyirəm. Amma bu 28 ildə bir dəfə olsun, siz o human vice boşdu, nə bilim, nə boşdu o təşkilata, ya Qeyropa Şurasına, ya nə bilim hansına, harasa, bəli, çəkinmədən deyirəm, Qeyropa Şurasıdır da, bir şura ki, qərar qoya ki, kişi ilə kişinin evlənməsinə, nikaha girməsinə mütləq Milli Məclisiniz və yaxud da parlamentiniz qərar verməlidir. Siz də deyirsiniz, urray, yaşasın o Qeyropa. Sizin boyunuzu yerə soxum. Sizin boyunuza Sabirovat qamışı niyə? Niyə Lənbərən qamışı demirəm ki? Lənbərən qamışı keçən dəfə dedim. Lap yaxşı qamışdı. Saz qamışdı. Hələ istəsən lap ondan paz qamışda düzəltmək olur. O qamışdan ölçüm sizin boyunuza. Bəs sizin tərqidin buna. Tərqidin. Özünüz elə aparırsınız ki, 3 sutka təki qolunuzda polis tutsun, sizə 15 sutka, 10 sutka, 5 sutka versin, səhər çıxasınız. Siyasi dustaq filan kəs. Və yaxud da təzahat tapışır, Qarabağ məhbusları, hicab məhbusu, nə bilim nə məhbusu, ayıbdır, utanın yerə girin, yaşınız qədər, yaşınız qədər, yaşınız qədər. Minlərlə insanlarla dustaq yoldaşı olmuşam. Yaşınız qədər. Dəfələrlə mən də həbs alınmamışam. Mən niyə sizin kimi eləməmişəm, hə? Mən niyə sizin kimi eləməmişəm? Ləyaqətiniz olsun. Bu ölkənin qədrini bilin. Bu ölkənin qədrini bilin ki, bu ölkə o dediyiniz səviyyə gəlsin, çatsın. Bu ölkənin o dediyiniz səviyyə çatması üçün gərək siz özünüz ideologiyanızı elə qurasınız ki, ölkə gələ sivil ən yüksək bir nöqtəyə çata. Siz götürürsünüz o kimsəsiz atana saymayan, qardaş, ər saymayan qancıqları örgədib hərəsinin əlinə bir plakat verirsiniz ki, siz ağız çıxın küçələrə, yazın ki, vagina mənimdir, özüm bilərəm, kimə verərəm. Mənim məmələrimə azadlıq verin. Siz bununla qurursunuz da demokratiyanı. Ona görə də də hərənizin arvadınız, o deyil dünyanın arasında, özünüz də oturmuşsunuz burada, virtual telefonla ər arvadlıq eləyirsiniz. İstəyirsiniz, ham eyl olsun, onu bacarmazsınız axı. Heylə olmaz istəyirsiniz. Bugün səhər bu karantin aradan götürülərcə səhərdər açılacaq. O deyil samaliyot. Başlayın uşaq. Min, get. Yaşa orada. Get orada, kişiyə ərə get və yaxud da kişini özünə
Arvada bəzi al. Hansını istəyirsən elə də. Ora demirsən zibil dövlətdir. Ged orada elə də. Da erməni ilə sənə nə fərqi var? Fərqi nədir? Erməninin də elədiyini sən təsdiqlə. Sənin də elədiyini erməni təsdiq eləsin də. Get də. Erməni bunu göstərirdi də bizə. Siz çıxırdıq üç şişələrə. Erməni də çəkib ötürürdünüz. Hay salırdı ki, bax. Öz xalqına qarşı belə eləyən millətlə biz bir yerdə yaşaya bilmərik. Erməni də onu bəyan edirdi də. Qənaət gəldi, çatdıq bu günə. İşğal edilmiş bütün ətraf rayonlar, Qarabağın ətraf rayonları, əlavə olaraq Şuşa, əlavə olaraq Martuninin yarısı, Mardakertin yarısı alındı, erməni təslim oldu. Yerdə qalanlar da olacaq. Orada qalıb Ağdərənin bir hissəsi, Martuninin bir hissəsi, bir də Xankəndi. O Əsgəran Xankəndinin bir qəsəbəsidir ki, kətlərə ayrıb Elifirar rayon. Yoxdur. Nə ərazi baxımından, nə əhali baxımından. Orada o qədər insan qalmayıb. Siz bunu bəhanə edib, nə azad edirsiniz? Müharibəni yarımçıq dayandırdı. Xalam qızının bibisi nəvəsinin kirvəsi müharibədədir. Bugün mən bir neçə epizodlarda faktlar öyrənmişəm. O söylediğimiz sənət adamlarının neçəsinin oğlu, neçəsinin ailə üzvü səngərlərdə döyüşüb. Hamı döyüşüb. Döyüşməyən, döyüşdə olmayan eləməz həməşə o kişələrdə liderəm deyib, şəhadət barmağın göyə qaldırıb, özünü bu ölkəyə lider hesab eləyən adamlardır. Bəli, döyüşməyən onlardır. Onlardır. Yalan demirəm. Yalan demirəm. Bir dənə siyasi partiya rəhbəri ön xəttə döyüşmədi. Mən həmişə dedim ki, hazıram, getdim, hərbi komissarlığa da getdim. Yazıqlar, sağ olsunlar, hörmətlə qarşı çay da verdilər mənə. Kəşi, ayıb deyil gəlməsən bura. Ayıb deyil. Sənə ehtiyac deyil. Səni orada görən olsa, özün həməşə o cəhəti yaxşı hesablayırsan. Deyəcəklər ki, Azərbaycanın əlacı kəsilib, xəstə, insult keçirmiş bir adamı 70 yaşında bir kişini gətirib. Elə verdiyin o mənəvi dəstək, elə oturduğun o internet şəbəkə, sosial şəbəkə, elə danışdığın o ekran böyük bir köməkdir orduya və bir ordunun işini görür. Əyləş, nəyə ehtiyacın olsa xəbər elə, təmin eləyək ordumuzla birlikdə səsən. Mən belə oldum. Bəs siz? Siz xeyr etmə. Niyə yetmədiniz? Əksəriyyətiniz o partiya sədrlərinin cavan uşaqlarsınız. Mən Tural Abbasını deyə bilmərəm. Dilim lal olar onu deyəsən. Dilim lal olar o cavanın adını şəhsən. Çünki Tural Abbaslı iki qardaşlığının biri öndə döyüşürdü, digəri də arxada o döyüşlərlə birlikdə ruhən olmağı təbliğ eləyirdi. Bəs sizə nə olmuşdu? Niyə getmirdiniz? Mavininiz gedirdi. O biri mavi, can güdənləriniz gedirdi. Sürücünüz gedirdi. Nə ol, katibələrinizi deyə bilmərəm. Katibə olmaz. Çünki biz erməni deyildik ki, əlacımız kəsilə qızları yığaq, arvadları göndərək müharibəyə. Mənim günümə sadım o baxıq. Haqanoş gəlir, bizim uşağın üstünə Haqanoş gəlir. Haqanoş Zad numuslu əyilmiş Hayqanuş götürüb avtomatı, avtomatın da arasından tutmaq lazımdır, onu da bacarmır.
Ne rüsvayçılığı da yeri gelmişken yine kaydım o meseleyi ara ki. Ne rüsvayçılığı da senin boyunu yere sokum. Senin boyunu yere sokum. Ele sen ara kelinde buradaki ara kellerinde. Buradakilerinde. Defelerle ben muharibenin gidişi zamanı o 44 gün arzında eyhan verdim ki akşi hamı muharibedir. Akşi bestirin. Hamı muharibedir. Biri var devletini koy, pulunu koy. Varlısını varlı kimi, kasıbı kasıb kimi. Biri balasını gönderip, biri hatta üç oğluyla gidip. Allah rahmet eylesin. Hatta balaslarını da götürüp gidip. Döyüşür, kişi oğlu kişi kimi döyüşür. Yeri gelmişken, ben dünen bir kadır epizod gördüm. Orada çoktan itirdiğim bir adamı derhal, aynı olarak kişi derhal tanıdım. Mahir bala, niye sesin çıkmırdı neçe müddet idi? Yoka çıkmıştı. Özde özünün arvat kohumlarının mekanında gördüm. Qubatlıda gördüm, ilan edildiler ki Laçına gelir. Elə bir epizod gördüm, tanıdım. Mahir idi o. Mahir Rızaev idi. Nəqdi deyirəm. Orada var, ani epizod keçen kimi qaytardım bir də təzindən baxdım, bəli, oydu, durmadı. Özüm verib kameranın qabağına reklam eləmədi. Hamısı sağ olsun. Hamısına can qurban. O torpaqlarımızı azad eləyib gəliblər. Bayaq az əvvəl biriniz məndən danışırdınız. Bax, Tovuzdan zəng eləmişdiniz. Balanız döyüşdən sağ salamat döyüşü qələbəni başa çatdırıb, ordudan azad edilib gəlmişdi evinə. Bax, ad nə lazım deyim, Tovuzdan zəng eləmişdi. Sağ olun, oğlum. Sağ olun, var olun. Və yaxud da gün orta zəng eləyən döyüşdən qayıtmış o gənclər. Sağ olun. Bəs necə olmalıydım? Bəs elə də olmalıydım da. Bəs o cür də olmalıydım. Hamımız da o cür olmalıydıq da. Zəng elədi ki, o döyüşlər zamanı bircə dəfə imkan düşdü. Efir çıxışına o da az. Bir, iki, üç dəqiqə baxa bildik. Sonra efir pozuldu. Baxa bilmədik. Onlar mənə minnətdarlıq eləyir. Əksinə, oğlum, mən həmişə sizə minnətdar olmayacağım ki, 28 il davasını döydüyüm yurdumu getdiniz, qanınızı axıttınız orada, axır ki onu azad elədiniz. Var olun, bir daha sağ olun. Amma hamınıza deyirəm, istəyir gözünüzün işığı əziziniz olsun. Ədə hurreylərdən qaçın, ədə hurrey Qarabağa. Aya qalxın hurrey Qarabağı tikməyə, qurmağa, yenidən yaşamağa. Həmişə demişəm. Demokratiya, söz azadlığı, insan haqq və hüquqlarına əməl edilməsi, gözəl güzəran yaşayış, sağlam təbiyyət, nə deysəniz, hamısı Qarabağdadır. Orada hansısa bir məmur sizin haqqınızı tapılara da bilməyəcək. Buyurun, verilib, gedin, tikin, yaşayın, orada məmur olun, özgəsinin haqqını tapdalamayın. Gedin də buyurun, bax yerdir. Verilib də, o boyda meydan verilib də. Amma getməyəsiniz. Akşi, and olsun Allah, gedəsi dövsünüz. Elə sona qədər də bax bu klaviyaturanın axırında oturub bax elə, boş-boş danışasınız. Məni özünüzə düşmən hesab eləyəsiniz. O Hayqanuş agentinizə, bəli, nə bilim, oğlunuzdur, nə bilim, bəlkə yalan deyil. Hər nəyiniz isə siz xasiyyətdədir. Yenə mənim şəkillərimi montaj eləyəcək, yumoristli kala salıb paylaşma. Gedin, heç olmasa 2000-ci əvvəlində, 2000-ci ilin əvvəllərində barənizdə hər gün serial-serial kuklalar verilişi gedirdi. Yadınızda şatmısınız.
Yəni nə qədər montaj eləsəniz də mənim şəkillərimi paylaşsanız da ki, ay bu ermənidir. Həm məni tanıyır o günü. O Safat yazmışdı ki, bay sizin boyunuzu yerə soxum. Bari elə adamın şəkilini qoydunuz ki, heç kim tanımayırdı, elə hamı inanaydı ki, həqiqətən erməndə. Bu kişini bütün ölkə tanıyır. Bunun şəkilini nə qoymuşsan bura? Baş cavabınız elə veriləcək. Və nə qədər də montaj eləsəniz, yenə də o kuklalardakı yumoru aldıra bilməyirsiniz. Unutmayın, kuklalar. Kuklalar verilişi. Yeri gəlmişkən onu hansı rejissor hazırlayırdı, onu yadımdan çatmışam. Allah haqqı elə də dəqiqliklə hazırlayırdı ki, səsi, filanı elə montajlayırdılar ki, elə bilirdin ki, elə özləri danış. Bəs də belə şeylərə son qoyun. Kişi olun, ey kişi! Gedin tikin, gedin qurun bu. Həqiqətən sizlərin buraxdığı səhvin naşılığın hesabını olub bunlanmışsa. Bax, o Qarabağ sizin naşı hərəkətlərinizin, mən demirəm qəsdən eləmişsiniz. Bacarıqsızlığınızın nəticəsidir. Bacardığınız işdən yapışmamışdınız. Necə ki, Paşinyan bacardığı işdən yapışmamışdı. Şədən gəldi ki, xalq məni seçdi. Uhtudur. Siz də bax elə gəlib oturmuşdunuz. Nəticəsi oldu, o vədə Qarabağ, bu vədə də Paşinyanın nəticəsi oldu, bugünkü Qarabağ. Bəli, Qarabağ məkandır. Amma o vədəkinin mahiyyəti ilə, bu vədəkinin mahiyyətinin hər kişinin kökündə şədən hakimiyyətə gələn Yusif Sərraşlıq dayanır. Bəli, məhz Yusif Sərraşlıq. Sonra da deyir, bağışlayın da bilmədi. Ha, qoyun. Özdə laf o axmaq sortundan olan qoyun. Ha, bu insandır. Bu göbələk de öyle. Xalqın, cəmaatın balaları şikəst olur. Qırılır. Ölür. Amma bugün dediyim kimi, son 30 ildə çox səfeh bir tendensiya yaranıb Azərbaycanda. Kütləvi surətdə kiminsə səfehliyinin ucbatından insanlar kütləvi surətdə qətlə yetirilir, amma bunlar özləri əli cibində küçələrdə gəzirlər. Buyurun, Ağdamdakı 92-ci ilin sonu, 93-ün əvvəli, Əfətli məktəbinin patladılması, 34 nəfər insan qətlə yetirildi, terror idi. 80 nəfərə də qədər şəhs olan insan oldu. Bugünə qədər o əməli törətmiş insanlar əli cibində ortada gəzirlər. Gözün üstə qaşın var deyən olmuyor. Buyurun Gəncəni, bir o qədər insan qırıldı. Əli cibində gəzir, səbəbkarlar, günahkarlar. Hələ bir dinəndə xox edib, hücum edir adama. Və yaxud Sərkisyan, nə bilim, Kimyan, Flankəsyan, ya bugünkü o Artunyan. O boyda raket attırıb Gəncəyə. Dinc insanları qırıb kütləvi halda, Bərdədə bu cür ağır insanlıq əleyhinə cinayətdə törədib bu. Sülh və bəşəriyyət əleyhinə törədilmiş beynəlxalq bir cinayətdir. Ortada gəzir. Amma bilmək olmaz. Neçə gün gəzə biləcək? Neçə ay gəzə biləcək? Mən bugün yenə Rusiyadan zəng eləyən qohumlarımla danışırdım. Həmən məsələyə münasibətimi öyrənmək istədilər. Mən onlara bir misal çatdım. Dedim 90-cı ilin yanvarın ilk günləri yadınızdadır, dedilər bəli. Dedim həmin sülməramlı adı ilə Qarabağa girmiş o qoşun
SSRI ordusu ilkin olarak Gervend üzerine, bizim kendin üzerine geldi Ağdam'la. Ehali ki lebi sıkıştığa karşısına yadınızdadır. Dedi beli. Dedim onunla ne edin? Dedi dayandırdın sen ehalini ki ileri gitmeyin. Özün təxminən bir 100 metr getdin irəli, əl belə qaldırdın ki dayanın. O qoşunun qabağındakı beterlər dayandı. Çıxdın beterin üstünə. O zabitlərlə nə söhbət elədin uzaqdır bilmirik. O zabitlər sənlə bərabər, sən də beterin üstündə gəldin kütlə əhalinin yanından devirlədi. Onları dendərdin geriyə. Əl elədin, onlar getdi. Dedim, ay sağ ol. Onda hamınız dediniz ki, Uruz Cəmalı sevdi. Toxunmadı. Cəmalın sözü ilə qayıtdı. Dedi, bəli. Hamı elə dedi. Bütün Qərbənd əhalisi elə dedi. Dedim, aradan 20-cə gün keçəndən sonra nə elədi? Dedi, 20 gün keçəndən sonra həmin qoşun səni qəflətən həbs elədi, götürdü, getdi. Bax, yenə deyirəm, hörsənə eləyim. Bugün gələn o sülməramlı adı verilən hərbi kandinyet bəlkə Artunyanla oturub şəhidlər çəkdirəcək. Hələ lap araq içəcək. Hörsənə eləyim. Əməliyyat şəraiti deməli bugünkünü tələb eləyir. Səhər əməliyyat şəraiti dəyişəcək, başqa cür olacaq. Lakin bunu qəşəb bilən xalqın isə böyük əksəriyyətinin anlayışı olmadığını bilən həmin nankör, napək qüvvələr öz işimizə dərhal onu çardır qorur deyə ki, sən öyle xoya Urus gəldi, təzədən onu Yerevandan gətirdi, Xankəndinə elədi. Ağa Azərbaycanı sattı Urusa. Bax, belə eləyirlər. Dözün, səbr eləyin. Əməliyyat şəraiti nəyi tələb edirsə, peşəkar əməliyyatçılar da onu eləyirlər. Mən bəzən əməliyyatçıların özü ilə də deməli, efirdən sonra telefon zəng eləyirlər, əlaqə saxlayırıq. Deyirəm ki, bilirəm. Bəzən sizin əməliyyatdan mən eşil eləyirəm. Bunlar ki, hissətmir. Deyirlər ki, bilirik. Bəs niyə belə eləyirsən? Deyirəm, siz tərpənin. Həmin şayələrin qarşısını başqa üsulla alın. Siz almırsınız. Məcburam, əhalinin aldadılmaması üçün asayişin pozulmaması naminə, sabitliyin, birliyin pozulmaması naminə mən məcbur qalıram, çıxıram. Mən bu yolla incəliyib pişiri çatdırıram insanlara. Bəli, yenə təkrar edirəm. Əməliyyat şəraiti tələb etdi ki, həmin o Rusiyadan gələn qüvvələr o Qondarma Respublikanın özünü prezidenti elan etmiş şəxsi gətirsin, lap onun da kabinetində ondan şəkil çəksin. Bugün belədir, bugün farklıdır. Səhər birisi gün ya bir ay, ya 10 gün, 20 gün sonra nə olacaq, onu da görəsiniz. Lap tutalım, indidən orada o sosial şəbəkələrdə hay salırsan. Ə, satdılar, ə, xayanat elədilər. Kimi, kimə çağırırsan? Kim gələcək köməyə? Bəd bax. Əsən körsən, görmürsən ki, bu xalq hamısı sosial şəbəkənin 80%-ı, canlı həyatın 90%-ı, 95%-ı açıq-aşkar deyir ki, biz ölkən prezidenti, ordumuzun ali baş komandanı İlham Əliyevin sırabi əskəriyik. Bir göstərişinə 10 milyon insan töküləcək o meydana. Sən bunu görmürsən, elə tutmursan. Özünüzü də elə aparırsınız. Güya sən o sizin o partiya olmasa, Azərbaycan yox deyə day. Olmayacaq ey day. Allah sizə ağıl versin, ətinizi Allah döysün, bəs, samavu elə şey niyədir, bu qədər də olmasa xəstəliyin nə bir dərəcəsi varsın ki, lapa dördüncü, beşinci stepəri də keçib gedir bə.
Rahmetli Yunus'a. Davay gecikmeyin. Oturun seher çağırın. Her şeyde karantin kararlarını pozmama şartıyla. O partiyanızın üzüvlerin iclas geçirdin ki, bəli o kişi haklı ve esaslı olarak indi de bu cür çağırış edir. Hamı, hurrey, Qarabağa, Qarabağa, tikif qurmağa. Allah canınızı sağ eləsin. Dinleyenlerin hamısına Allah sağlam ömür versin. Bir daha deyirəm, Allah şehitlerimize rəhmət eləsin, nur içində yatsınlar. Hamımız o şehitlerin karşısında baş eğirik ki, qanları hesabına papağı hanışdan aldılar, qaytardılar bu xalqa. Tatlanmış şərəfimizi tatta altından götürdüler. Bütün dünya sübut elədilər ki, biz şərəfi tatlanmalı xalq deyilik. Əks tərəfdir. Unitaz erməni tərəfdir. Bəli, gizlətmirəm, elə də deyirlər. Unitaz Anuş, Unitaz Siranuş Şayganuş və Unitaz Arakil. Başqa ad demirlər onlara. Elə edin ki, mən indiyə qədər unitaz.az saytı demişəm, məcbur qalıb unitaz.filan partiya demeyim. İncitsəniz onu da deyəcəm. Ben onu da deyəcəm. Məsuliyyəti nədir? Gedib o məsuliyyətimi də qanun qarşısında cavab verəcəm. Ben subut eləcək ve düz deyirəm. Bu filan partiya yox, unitaz.az filan partiyadır. Salamat qalın, özdə bu əks tərəflər də paylaşım eləsin. Oturun, paylaşın. Yoxsa işinizi peşinizi bıraxıb düşmüşsünüz. Bu nədir WhatsApp'da, bu nədir Facebook'da, bu nədir nə bilim, nə Gram'da, Instagram deyirsiniz, nə deyirsiniz orada. Mənim şəkilimi qoyursunuz, bu erməniymiş, saxta pasportla yaşırmış və yaxud da montaj edirlər. Mənim sifətimi rəqs eləyənlər göstərirsiniz, o günü danışan, o yalvarır deyə özünüz eşidirdiniz, səsim vermişəm. Həmən uşaqdır yenə. Düzəldir, paylaşır. Bütün insanları sosial şəbəkələrdə saxta profillə çox vaxtda mənim şəkilimi qoyur olduğu kimi. Mənim adıma profil açır, söyür. Təqir edir, dərhal da bloklayır. Bak bunun hamısını edən, həmin o Əli Kəlminin oğluyam deyən, mən yenə deyirəm. Dəqiq demirəm, mən demirəm Əli Kəlmin oğlu. Eşitdiniz, özü deyirdi. Bak həmin gədədi. İstəyir Azərbaycan xüsusi xidmət orqanları, istəyir xarici xüsusi xidmət orqanları. Buyursunlar, axtarsınlar, tapsınlar ki, bu insanları kimdir təqir edən? Hardan zəng edir, təqdim edir, təqir edir və hardandır bunda bu boyda sayda telefon nömrələri ki, buradan blok edirsən, oradan səhər təzəsin. Səhər yox, 2 dəqiqə sonra təzəsin, taxır, danışır. Bir daha deyirəm, gecəniz xeyrə qalsın. Məni təbrik edənlərin hamısına sağ ol deyirəm, minnətdarlıq edirəm. Şəhid ailələrinin yas içində olan ailələrin hamısının qarşısında baş əyirəm. Allah ömür versin, herkes öz taleyini, qismətini yaşayıb, sizinkilərin de taleyi, qisməti eləymiş. Yaralılarımıza Allah'tan şəfa diləyirəm. Gecəniz xeyrə qalsın.